Sevinç xanım, olduqca həssas bir məsələyə toxunmuşsunuz. Mən sizin icazənizlə bu sualı iki hissəyə bölərdim. Deməli, burada bir hissə ondan ibarətdir ki, İlham Əliyev həmin bu avtoritar dövlət başçıları klubunda nəyə görə bu qədər çox məmnundur, çox rahatdır. Bu bir hissədir. İkinci hissə isə ondan ibarətdir ki, nəyə görə İlham Əliyev özü və hakimiyyəti şəhidlərə yanmır. Onlara bir biganə münasibəti var. Birinci hissədən başlayaq. Mən biraz əvvəl vurguladım. Azərbaycan hakimiyyəti uzun zaman ritorikası nədən ibarət idi? Baxın, bir dövlət başçısının ki, ritorikası bunun üzərində qurula ki, Putin məni satmaz, bunun üzərində ritorikasını qura. Bir ölkə başçısı ki, ritorikasını onun üzərində qura ki, Paşinyan meydandan gəlib, xalq tərəfindən seçilib, Sorosçudur, ona görə pisdir. Yəni, biri var, deyəsən ki, Köçəryan, Sarkisyan, Xocalı qatilidir, ona görə pisdir. Ya Paşinyan gəlib Şuşada bizim torpaqlarımıza iddia edib, ona görə pisdir. Bu başqa məsələ. Amma bir də var ki, o meydandan gəlib, Sorosçudur, ona görə pisdir. Yəni Amerikaya yaxındır, xalq tərəfindən seçilib. Bu düşüncənin sahibləri üçün əlbəttə seçilməyənlərin, öz ölkələrində xalqlarına zülm eləyənlərin çevrəsində olmaq çox rahatdır. Bilirsiniz, insanlar ruhen harada özlərini yaxşı hiss edirlər? Siz özünüz, hər bir izləyiciyə mən soruşuram. Siz hansı çevrədə özünüzü rahat hiss edirsiniz? Kimlərlə istirahət edəndə daha özünüzü xoşbəxt hiss edirsiniz? Dünya görüşdə sizə yaxın olan adamlarla. Aydındır mı? Bəli, İlham Əliyev başqa çevrələrdə də olur. Avropa Şurasına da gedir, Avropa Birliyi tədbirlərinə də gedir. İndi yəqin ki, ümid edirəm ki, oktyabrda Avropa Birliyinin sammitinə də qatılacaq. Başqa tədbirlərə də, qərb ölkələriylə də müxtəlif tədbirlərə qatılır. Amma onların heç birində o Səmərqənddəki kimi xoşbəxt olmur. Niyə görə? Çünki onlar nədən danışırlar? İnsan haqları, hüququn aliliyi, hüquqlar, azadlıqlar, beynəlxalq standartlar, konvensiyalar. Adamı dilxor eləyir. Necə yəni insan haqları? Necə yəni azad seçki? Necə yəni azadlıqlar? Belə şeylərə nifrət eləyir adam. Ona görə də həmin o qərb dairələriylə söhbətlər zamanı üz göz turşuluyur. Həmin dövlətlərə haqqında lazım olanda filan dövlət özünü nə zənn eləyir, ritorikası çıxır ortalığa. Avropa Parlamentinin qətnaməsi kağız parçasıdır. Almanya Bundestagı özünü nə zənn eləyir, ritorikası çıxır ortalığa. Niyə görə? Çünki onlar deyir siyasi məhbusu azad elə. Çünki onlar deyir ki, işgəncəyə son qoy, sərbəst toplaşma azadlığına əməl elə, mətbuatı əzmə, nəhayət rəqiblərinlə yarış, nəhayət seçkiləri saxtalaşdırma. Ona görə də o çevrələrdən gələn səslərə, həmin liderlərin hamısına demək olar ki, İlham Əliyev nifrətlə yanaşır. Amma burada nə var? Burada deməli, müxalifəti əzmək igidlik sayılır bu çevrədə. Kim müxalifəti daha bacarıqla əzir? Bəlkə də mən hətta istisna eləmirəm ki, onlar öz aralarında deməli müxalifətə divan tutma mexanizmlərini təcrübə mübadiləsi də eləyirlər ki, necə hansı üsullarla daha yaxşı pambıqla baş kəsmək olur? Necə eləmək olar ki, müxalifəti sıradan çıxarasan, amma dünyanın da çox diqqəti cəlb olunmaya? Ola bilsin ki, bəlkə Azərbaycan hakimiyyəti də özünün kəşf elədiyi bu deməli yeni konfiqurasiya müxalifətini onlara ixrac eləyə bilər o sən fikirlərinə ki, siz niyə görə deməli hamını əzirsiniz, əzməyin, satın alın, keçirdin öz, mindirin avtobusunuza istifadə eləyin. Ola bilsin, təcrübə mübadiləsi gedir. Onlar başqa nəyin təcrübə mübadiləsini aparırlar, nələrdən danışırlar? Uzun müddətli hakimiyyətdən, 4 ildən, 5 ildən sonra seçkilərdə uduzub gedən dövlət hökumət başçılarına onlar bacarıqsız kimi baxırlar. Lağ eləyirlər ki, gördünüz də filan kəs seçkini uduzdu, getdi. Ha. Elə şey olar. Kimdir xalq? Kimdir ki, o bizi yola salsın? Biz gəldik, oturduq, qurtardı. Ölənə qədər kürsüdəyik. Bax, ölənə qədər kürsüdə qalmaq istəyənlər toplaşırlar bir yerə. Ömürlük hakimiyyət iddiasında olanlar toplaşırlar bir yerə. Seçkiylə hakimiyyətə gəlib gedənlərə gülürlər. Onları saymırlar. Xalqlara yuxarıdan aşağı baxırlar. Xalqların adından danışan, xalqların hüququndan danışanlara da nifrətlə yanaşırlar. Necə yəni xalq? Necə yəni xalqın marağı? Əsas sülalələrdir, əsas ailələrdir. Təcrübə mübadiləsi gedir. Azərbaycanın uğurlu təcrübəsi, hakimiyyəti atadan oğula keçirmək təcrübəsi uğurla Türkmənistanda tətbiq olunur. Uğurla Tacikistanda tətbiq olunmağa hazırlaşılır.
Başqalarına da təklif eləyir yəqin İlham Əliyev ki, nə edirsiniz, başqa risklər eləyirsiniz? Başqa risklər eləməyin. Odur, baxın, Qazaxıstandan Nazarbayev risk elədi, yaxşı qutarmadı. İndi artıq Astananın adını bərpa eləyirlər. Nur Sultan adını götürürlər. İndi gedib İslam Kərimovun məqbərəsini ziyarət eləyir. İslam Kərimovun qızı həbsxanadadır. Deməli ki, belə şeylərdən danışırlar. Ömürlük hakimiyyəti necə təmin eləmək, hakimiyyət bölgüsünü necə təmin eləmək, seçkiləri necə saxtalaşdırmaq ki, səsi çıxmasın, müxalifəti vətəndaş cəmiyyətində azad mətbuatı necə məhv eləmək ki, etiraz eləyən olmasın, belə bir çevrədir. Bu çevrədə əlbəttə ki, onlar özlərini rahat hiss edəcəklər. Bax, bu birinci hissə idi sizin sualınızın. İkinci hissəsi var. Bəli, çox ağırdır. Çox təəssüf hissi ilə baxdım mən də o şəkillərə ki, ölkəsində 71, indi 77 təsdiq olundu. İndi Allah bilir, bəlkə də artacaq, kaş ki artmasın. Deməli, bu qədər şəhidi olan dövlət başçısı, ovqatı çox yaxşıdır, çox məmnundur, çox xoşbəxtdir. Bu nəyin göstəricisidir? Bizim üçün burada sir varmı? Açıq danışaq. Sir mi oldu? Kimsə təəccübləndi mi bu görüntülərdən? Kimsə əksini fərz eləyirdi mi? Kimsə düşünürdü mü ki, yox, bu şəhidlərə görə İlham Əliyevin birdən ovqatı korlana bilər? Kimsə bunun əksini gözləyirdi mi? Səmimi olun. Yəqin ki, biz hamımız bilirdik ki, onsuz da Azərbaycan hakimiyyəti, şəxsən İlham Əliyev bu şəhidlərə, şəhid ailələrinə, qazilərə xüsusi bir önəm verən adam deyil. Gəlin, əziz həmvətənlər, azacıq keçmişə qayıdaq. Bax, mən sizin yadınıza salmaq istəyirəm. Neçənci ilə qədər şəhid anaları, şəhid ataları heç 11 min manatı da ala bilmirdilər. Yadınıza düşdüm. Biz miting meydanlarında onun mübarizəsini aparırdıq. Həmin şəhid analarının barmaqlarını qırırdılar prezident aparatının qarşısında. Yadınıza düşdü. O 11 min manatı vermirdilər şəhid valideynlərinə. Qazilərə, 1-ci Qarabağ qazilərinə vermirdilər həmin o suğorta pullarını. Onların nə qədəri intihar elədilər. İndi 2-ci Qarabağ qazilərinin intihar edənlərini sayan var heç olmasa. O vaxt heç sayan da olmadı. Bilirsiniz nə qədər qazilər, nə qədər vətən oğulları, canını, sağlamlığını bu millətə qurban vermiş insanlar ya həbsxanalarda, ya mühacirətdə, ya da yoxsulluq içində həyatlarını itirdilər. Vətənə, onun övladına, qazisinə, şəhid ailəsinə qiymət verən bunu eləyərdi mi? Soruşuram mən. Eləyərdi mi? Bəs biz Qarabağ qaziləri, Babək Həsənlinin, Salih Rüstəmlinin, Əfqan Muxtarlının, Asif Yusiflinin nələr yaşadığını görmədik mi? Biz unutmuşuqmu ki, Qarabağ qazisi, 2-ci qrup əlil, onurqasında böyük bir xəsarət daşıyan Babək Həsənli banda dildə deyəndə ki, hardan vurursunuz vurun, onurqama dəyməyin, orada düşmən qəlpəsi var. Məhz onu yerə yıxıb onurqasının üstündə çıxmışdılar. Kim ona görə reaksiya verdi? Kim? Bu günlər indi deyirlər ki, əlimizə bir səs yazısı düşüb, orada nəyinsə geri qaytarılmağından danışıb məşhur jurnalist Əvəz Zeynallı, hərçənd ki, nəsə alıbsa da geri qaytarıb. İndi ona görə adamı çox ağır maddə ilə ittiham ediblər, artıq 4 ay həbs qəti imkan tədbiri seçiblər və tətbiq olunmuş ona maddənin sanksiyası 8 ildən 12 ilə qədərdir. Bəs o boyda Qarabağ qazisi fəryad elədi ki, məni yerə yıxıb həmin o qəlpə daşıdığım onurğamın üstünə çıxıblar. Kiməsə güldən ağır söz deyildimi? Bu millətin övladlarına dəyər versəydi İlham Əliyev, bu günə qədər nəyə görə tərtərdə işgəncə ilə azı 13 nəfəri öldürmüş insanlar, əsas adamlar hələ də məsuliyyətdən kənarda qalıb? Və necə olub axı, ümumiyyətlə, necə olub ki, bu ölkədə 13 nəfər bir iş üzrə işgəncə ilə adam öldü? İlham Əliyevin xəbəri yoxdur mu ki, başqa Daxili İşlər Nazirliyinin müəyyən strukturlarında, həbsxanalarda bu gündə işgəncələr davam edir? Elə bu yaxınlarda Müsəlman Birliyi Təşkilatının üzvünə qarşı hansı ağır şəxsiyyəti alçaldan işgəncədən istifadə olundu? İlham Əliyevin xəbəri yoxdur mu? Ölkənin müxtəlif qurumları əgər işgəncə mexanizminə çevrilibsə, ölkənin qaziləri fəryad eləyib özünü yandırmağa, asmağa məcbur olursa, İlham Əliyevin niyə ürəyi yanıb, bir dəfə yığıb, bir iclas, bir müşavirə keçirib araşdırmır ki, nəyə görə bu igid övladlarımız bizim özünü yandırmaq, asmaq,
intihar eləmək məcburiyyətində qalıb. Nəyə görə hansısa bir vəzifəli şəxs cəzalandırılmır Qarabağ qazilərinə bu münasibətə görə? Mən sizdən soruşuram. 1997-ci ildən bu günə qədər Azərbaycanda, baxın, nəzər salın, nəyinsə qiyməti olduğu kimi qalıb mı? Bir düşünün, son 25 ildə elə bir şey varmı ki, 25 il bundan qabaqçı qiymətində olsun? Təkcə bir şey var. Azərbaycan vətəndaşlarının canı və sağlığı. 97-ci ildə şəhidlər üçün 11 min manat qan pulu müəyyənləşib və qazilər üçün də onun 80-60-40% müvafiq olaraq, yəni 8800 birinci qrup əlillər üçün, 6600 ikinci qrup əlillər üçün, 4400 üçüncü qrup əlillər üçün. 97-ci ildən bu günə qədər onu artıran yoxdur. Mən dəhşətə gəlirəm. Şəhid ailələrinin həyat hekayələrini oxuyuram. Hansı yoxsulluq içində yaşayıblar? Nəyə görə bütün şəhid anaları, ataları bir-birinə bənziyir? Hamısı yoxsuldur, hamısı kasıbdır. Azərbaycan hakimiyyəti hara baxır? Nəyə görə bu qədər zəngin ölkədə bu qədər çox yoxsul var və nəyə görə hər zaman ön xəttə olmaq, döyüşmək, vuruşmaq həmin insanların taleyinə düşür? Bunu eləyən insan millətin acısını paylaşarmı? Millətin acısını paylaşmır. Ona görə də biz burada öz acımızı çəkəndə o da öz həmfikirləri ilə, dırnaqarası əqidə yoldaşları ilə, avtoritarizm ideyasının tərəfdarları ilə bir yerdə olmanın mutluluğunu yaşayırdı. Bəli, budur fərq. Azərbaycan hakimiyyəti heç vaxtı Azərbaycan xalqı ilə bir yerdə sevinmədi, bir yerdə də kədərlənmir. Biz bunu dönə-dönə görmüşük ki, bunların bayramı nədir? Baxın, məsələn, hətta Bakının azad olunmasını da bayram saymırlar. Azərbaycanın dövlət müstəqilliyinin bərpasını da bayram saymırlar. Nəyi bayram sayırlar? Heydər Əliyevin spiker seçilməsini. Baxın, görün, nə qədər əcaib təfəkkür sahibləridir bunlar. Bunlar nəyə acıyırlar? Azərbaycanın işğal olunmağına mı? Yox. Xocalı qırğınına mı? Yox. Unutturmağa çalışırlar. Burada Primakov üçün tədbir keçirdirlər. Biz hər dəfə Xocalı ilə bağlı abidənin önünə gedəndə problem yaradırlar. 20 yanvara görə mi? Yox. Ailə hakimiyyətinin qurucusu dünyadan keçən gün üçün ancaq ağlaşırlar. Ancaq o gün yas tuturlar. Budur bu düşüncə tərzi. Ona görə də nəhayət biz ayrılmalıyıq, nəhayət başa düşməliyik ki, hakimiyyəti zəbt eləmiş qüvvə özünü bizdən, bu xalqdan biri saymır. Hesab eləyir ki, o oturmalıdır yuxarıda. Nə deyir bu millət? Onu icra eləməlidir, itaət eləməlidir. Hamımızın onlara borcumuz var. Hamımız son qəpiyimizə qədər nəyimiz varsa bunu onlara borçluyuq. Hesab edirlər ki, bu ölkənin bütün sərvətləri onlarındır və biz kimin nəyisə varsa, maaşımı, pensiyamızımı, hansısa biznes bacarığından əldə etdiyi gəlirmi? Hesab edirlər ki, onlar əta eləyib. Onlar veriblər bunu. Və istənilən şeyə əl qoya bilərlər. Hər kəsin bu gün nəyi var, sabah olmaya bilər. Həmin düşüncədir. Və ona görə də şəhidlərimizin də acısını yaşamadılar. Həmin bu 77 şəhidin acısını Azərbaycan xalqı hökumətsiz yaşadı. Baxın siz o şəkillər sosial şəbəkələrdə yayılır. 5-10 nəfər həyatın bütün deməli zövqünü çıxarmış, Azərbaycan dövlətinin səfasını sürmüş, offşorlarda böyük hesabları olan vəzifəli şəxslər gəlirlər və həyatın dibində olan, onsuz da hələ oğlu şəhid olana qədər artıq diriykən yarımcan olmuş yazıq bir atanı tapırlar, ona bir bayraq verib boynuna qoyurlar ki, sənin övladın şəhidlik zirvəsinə ucaldı. Baxın, budur idarə etmə Azərbaycanda. İnsanlar bu şəkildə istismar edilir və həqarətlə istismar edilir. Ona görə də hesab edirəm ki, Azərbaycan xalqı bütün bunlardan nəticə çıxarmalıdır, yalnız özünə güvənməlidir və bütün bu baş verənləri unutmamalıdır. Sağ olun, sağlıqla qalın.